Herkese selamlıyorum dostlar. Karşıdan gelen bayramımızda mübarek. Bu günler söz verdiğim için ev vlogu olacak. Çölden istedim giriş edeyim ama görürsünüz ki bu günler yağış yağır. Heç sıra alınmır. Ve ben de çölə çıxıb garajdan başlamak istedim. Gördüğünüz gibi bu hələ də mənimləndir. Bu bizim garajdır uşaqlar. İçeri keçməzdən əvvəl mən Aynur xanımla bir dənə intervyu vermişdim. O intervyudə danışdığım bir dənə söhbət var idi. Onu mən görsədim, sonra keçək videoya. Dostlarla həmişə zarafat edəndə deyirəm ki, nə vaxt ki evə gəldim, garajımın qapısını açıb, qapımdan içəri girib, qonaq otağımda ailəm oturacaq, öz evimdə. Onda o gün mən xəyalıma çatmış olacaq. Okey, videoda gördüyünüz kimi həmişə istəyirdim ki, maşını saxlayayım, garajdan içəri keçim, öz evim olsun. Düzdür, mənim öz evim ola bilmədi, hələ kirayə də qalıram, amma yenə də az da olsa öz məqsədimizə yaxınlaşırıq. Buradan giriş evədir, birinci mərtəbədir, ev iki mərtəbəlidir. Dediyim kimi, çöldə hələ çəkə bilməmişəm evi. Tuvalətdir, üzr istəyirəm sözümə görə. Ondan sonra buradan qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbəyə gedirik buradan. Bunu mən birinci mərtəbəni qutarım, ondan sonra göstərəm. Deməli, burada klimat kontroldur. Bütün evi bir dənə yerdən idarə etsən kondisioneri. Həm isti, həm soyuq. Yuxarıda yoxdur. Biraz köhnə evdir bəlkə də ona görə. Bura ayaqqabı qoyan yerdir. İçəri biraz çox söküntüdür, göstərmirəm. Bu da bizim siqnalizasiyadır. Çox evlərdə bu olur. Buradan geçirik içəriyə. Bura bizim, gördüyünüz kimi, qonaq otağımızdır. Bunlar deyilər living room. Gəlin, buradan bir uzaq görüntü verim. Bu bizim living roomdur. Uşaqlar oturublar, oynayırlar. Məriyəm, Mələk, say hi. Hi. Hi, okay. Deməli, çöldən giriş buradır. Biz bunu demək olar ki, istifadə eləmirik buranı. Bura çöldən girişdir. Yağış yağır deyən uşaqlar, mən çox şey eləyə bilmirəm. Kamerada şey olacaq. Burada bizim yaxşı çıxdım. Bu da backyardda giriş buradandır. İndi oranı çəkib görsədim sən içəridən. Deməli, evə girən kimi qonaqlar gələndə adətən buradan olur. Tanış uşaqlar gələndə qarajdan salıram. Təzə qonaq gələndə qapıdan girir. Bu içəri görüntüdür. Burada belə rəflər düzəltmişik, nə bilim, biraz evin dizaynını yaxşılaşdırmaq istəmişik. Bu kamindir, işləyir, yaxşıdır, evin havasını saxlayır, qızdırır. Gördüyünüz kimi bu xalçanı mən, bu şəkil daha doğrusu, içində xalçanı şəkildir, targetdə almışam. Azərbaycan xalçası deyə satılır. Linkini aşağıda qoyacağım. Amerikada yaşayanlar kim varsa alıb bu şəkili evdə qoya bilər. Biri də buradadır. İkisi bir yerdə səfirəməmişə 80 dollara satılır. Evin bu küncündə də Azərbaycan gülşəsidir. Gördüyünüz kimi. Okey, buradan da ki tam bu otağın görüntüsüdür. Evin nəyi xoşuma gəlir? Ev çox hündürdür, gördüyünüz kimi. Patoloq biraz başqa cürədir. Yuxarı ikinci mərtəbədir, orada bizim iş otağımızdır. Bura loftdır, həm də ki, bunu elə bir iş otağı eləmişik. Oranı da yuxarı qalxanda görsəcəm. Bizim ən çox sevdiyimiz yer hələ oradır. Deməli, bura yemək otağı. Bura, deməli, yemək yeridir. Bura bizim Lolan yeridir. Bura bizim kuxnamızdır. Kuxna elə də təzədir, onu deyə bilərəm. Evyəsini də evi alıb səli, belə də rent verib bizə. Xaldenik burada öz var idi, almamışıq. Qaz özü var idi, mikrovalnovka da özü var idi. Bunlar, hər şey, bunlar yəni ki, evin içində idi. Qalan gördüyünüz burada hər şeyi biz özümüz almışıq evə girəndə. Burada gördüyünüz hər şeyi. Hər bir şeyi biz özümüz almışıq xalçalarda. Yer parket idi. Yer parket idi. Xalçalarda özümüz üzmüşük.
Bura bizim en sevdiğimiz yerlerden biridir, yay vaxtı. İndi görürsünüz ki yağış necə yağır. Çok bərk yağır, yağır. O birisi həyət qonşunun həyətidir. Bu üçün yemək yeridir, kuxunadır, living roomdur. Bu ev özü iki otaq sayılır, amma belə baxanda məsələn, bölgü götürsük, bir otaq buradadır, iki otaq yuxarıdadır. Amma Amerikada standart living room bütün otaq, bütün proyektlərdə olur deyənə, onun görə ancaq yataq otağı ilə ev hesablanır. Neçə yataq otağı varsa, o say deyilir. Üç dənə yataq otağı varsa, üç otaqdır. İki yataq otağı varsa, iki otaqdır. Bir yataq otağı varsa, bir otaqdır. Okey, buradan da bir görüntü görsədim. Burada gəlirsən, ayrılır qonaq otağı, oturan otaq. Burada da ki, kuxnadır. Buradan da belə keçid eləmək olur bu tərəfə. Əslində, bu evin dizaynı çox rahatdır, çox qəşəndir. Bunu elə bir görən kimi, biz de ki, bu evi götürək. Hə, deməli, ortada biraz bölmək istəyirəm videonu. İndi ikinci mərtəbəyə qalxacağım, oranı göstərəcəm sizə. Mənim ən sevdiyim iş yerimi göstərəcəm. Deməli, bu videonun sonunda bu moza oynanılacaq. Əslində, videonun sonunda yox, hələ bu videoda oynanılacaq. Komentlərinizi yazacaqsınız, şərtləri deyirəm. Komentlərinizi yazırsınız, abunə olursunuz həm YouTube-a, həm Instagram kanalına. Videoya like qoyursunuz, şöv. Bu qədər. İstəsiniz də bölüşə bilərsiniz dostlarınızla videonu. Bu da mənim kanalıma dəstək kimi olar. So, bu qədər. Yəni, başqa heç bir şərt yoxdur. Heç kimin başını xərəb eləməyəcəm, sual falan verməyəcəm. Bildiyiniz kimi, mən YouTube-dan gələn pulu xərcləyib, hədiyələri alıram və sizə verirəm. Bir dənə də hədiyəmiz var qadınlar üçün. Bu, Guess firmasının çantasıdır. Orijinal çantadır. İki tay falan deyir, yəni əmin ola bilərsiniz. Necə almışam, onun da videosu var. Onu da paylaşacağım sizlə. Və bunu isə gələn video oynayacaq. Niyə gələn video oynayacaq, niyə bu belə qərara gəldi? Bir hədiyə iki videoda biraz çox olacaq. Həm də ayın 30-cu qadınlar biraz bayramla əlaqəli, bəlkə də biraz başları qarşı olacaq uşaqlarla, evlə, yer yığış falan. Ona görə biz qərara gəldik ki, növbəti videoda biz bunu oynayaq. Həminki qaydada abunə olursunuz, həm YouTube-a, həm Instagram-a like qoyursunuz, komment yazırsınız. Başqa heç bir şərt yoxdur. Və imkanınız varsa, Instagram akkauntunuzu da böyründə yazın ki, əgər utsaz, mən girim yoxlaya bilim ki, siz mənə Instagramda izləyirsiniz, yoxsa yox. So, bu qədər, başqa bir şərt yoxdur. So, belə, indi qalxıram ikinci mərtəbəyə. Gedək ikinci mərtəbə. Tontuşum, yuxun gəlir canım. Şirin çıxı. Yağış hələ dayanmır, yenə çöl göstərə bilmirəm sizə. Növbəti videoda göstərəcəyəm. Növbəti videonun qısa anonsunu deyim. Bu evə nə qədər aylıq pul xərcləyirəm, evin qiyməti nədir, kiraya nə qədər pul verirəm, bu haqda danışacağım mən. Növbəti videonda məncə siz üçün də maraqlı olacaq ki, bu evin xərci nədir? Okey, bura bizim ən sevdiyimiz yerdir. Baxın, uşaqlar. Bu evi demək olar ki, biz bu yer olduğuna görə loft deyirlər bunlar. Biz buna görə götürdük. Azərbaycan dilində bunun mən adını bilmirəm nədir. Bizim Lola da buradadır. Hey Lola, neyin sən? Mələk dərsdədir otaqda. Ona görə o otağa girə bilməyəcəm. Ancaq buranı görsədirəm. Deməli, bura mənim iş otağımdır. Bura mənim iş yerimdir. Bura həmişə arzulayırdım belə bir deskim olsun, stolum olsun, oturum, işlərimi görüm. Bura mənim yoldaşımın iş tərəfidir, bu da oturur. Yoldaşım da oturur burada, öz işlərini görür. Bu şkaflar biz gələndə var idi bunlar hamısı. Ötən videoda bunları görsətmişdim almağımızı. Bu otaqda istifadə edir, görürsünüz qırmızıdır burada. Aşağıda görürsünüz, pet qaz işləyir və yuxarıya biraz havanı dəyişəndə bu başlayır belə işləməyə.
Buradan da görüntü baxmış olar. Bu da buranın görüntüsü. Çox yaxşıdır, xoşumuza gəlir. Fərahdır, genişdir, işıqlıdır. Buradan da belə göstərirəm sizə. Bura uşaqların hamam tualetidir. Bu evdə 3 dənə hamam tualet var. İkisi yuxarıda. Biri burada, biri bizim otaqda. Hamam tualet ayrı-ayrıdır bizim otaqda. Biri də ki, boş tualet aşağıdadır. So, bu belə, bu bizim spaniyadır uşaqlar. Buranın ən xoşuma gələn tərəfi nədir? Patoloku çox hündürdür. Və buradan birbaşa sən çölü görə bilirsən. Belə çölü rahat görmək olur. Çox belə super mənzərəsi yoxdur, amma yəni ki, yaxşıdır. Bu da ki, ayrı-ayrı əlcüzyanlardır. Solda mənimdir, sağda yoldaşımdır. Məsələ, burada belə adi bir şeydir. Videoları çəkəndə həmişə otururam. Burada otururam, kameramı belə qoyuram, bu qaydada. Və otururam, sizdən danışıram. Arxa görüntü, bax, burada həmişə videolarda görmüşsünüzsə, otururam burada, belə danışıram. So, bir dənə mələk də çıxsın dərsdən, oranda otağını çəkim. So, videonu yekunlaşdırıram. Okey, mələk dərsdən çıxdı, indi gedirik uşaqların otağını da sizə görsədim. Və bununla da tamamlayaq. Bura uşaqların otağı. Buranın da patoloku gördüyünüz kimi hündürdür, genişdir, rahatdır, işıqlıdır. Bura mələyin dərs yeridir, burada dərs eləyir. Buradakı görüntü... Burada yaxşıdır ki, həyət görsənir. Arxada heç nə yoxdur. Arxada kanal keçir. Burada bizim qonşunun həyətidir. Buranda sönüb belə baxandı. Uşaqların bir dənə əlavə şkaf almışıq. İki dənə daha doğrusu. Bir dənə böyük şkaf var, bir dənə televizordur. Başqa belə heç nə yoxdur. Sonda nə demək istəyirəm? Gələn videoda mən bunları hamısını izah edəcəm. Evi götürəndə nəyə fikir vermək lazımdır? Bu evin rəsxodu nədir? Bu ev neçə alınıb? Mən neçə kirayə götürmüşəm? Xərcləri nədir, kommunalı nədir, interneti nə qədər pul verirəm, bütün detayını, hamısını mən siz üçün danışacağım. Belə suallar mənə çox gəlir ki, evin rastıxodu, filan şey, nə qədər pul verdin, bəhmən şey, nə qədər pul verdin. Mən bunları hamısını danışacağım, amma gələn videoda. İndiki videoyla tamamlayıram sizi. Kommentlərinizi yazıb bunu unutmağı unutmayın. Gələn videoda bunun qalibi açıqlayacağım. Bəlkə də həmin videoda hələ seçərik bir yeri. Kim qalib olar, o da qazanar. Random şəkildə seçiləcək. Yəni ki, kommentlərinizi atacağım proqrama. Oradan kim seçildi. Baxacağım, Instagramı da follow eləyir, YouTube-u da follow eləyir. Komment yazıb. Yəni bu baş keçsinə yaxdır. Like qoyub, videonu da bölüşə bilərsə, bu ekstra mənim üçün bonusdur. O da ki, sağ olun, özünüzə fikir verin. Növbəti videolarda görüşənə qədər sizlə mən idim Real Smilo. Bu da mənim ev turum. Hələlik.